nəyi göstərir? Bu proseslərin gedişatı, başlanğıcı harda, necə başladı? Yəni, bunun səbəbi nədən ibarətdir? Çox sağ olun. Təbii ki, Gəncədə baş verən hadisələr haqqında artıq ictimaiyyətdə geniş müzakirələr gedir, müxtəlif fikirlər, müxtəlif versiyalar səslənir və bütün bunlar normaldır. Çünki hər hansı baş vermiş hadisəyə müxtəlif aspektlərdən, istənilən aspektdən yanaşıb, onu təhlil edib, müzakirələr edib, müəyyən nəticələri gəlmək mümkün. O cümlədən də Gəncədə baş verən son hadisələrə də bu baxımdan yanaşmaq lazımdır. Amma təbii ki, biz burada siyasi baxımdan bunu müzakirə ediriksə, Gəncədə baş verən hadisələrin bir mənalı şəkildə əsas günahkarı məhz indiki hakimiyyətdir. İndiki hakimiyyətin yürütdüyü yaratmaz bir siyasətin məntiqi nəticəsidir Gəncədə baş verən hadisələr. Bununla yanaşı, bugün müşahidə etdi, Gəncə hadisələri bir daha onu sübut etdi ki, onu göstərdi ki, Azərbaycan ictimaiyyətində Azərbaycan ictimai rəyi, Azərbaycan hökumətinin formalaşdırmaq istədiyi ictimai rəydən tamamilə fərqlidir. Yəni, Azərbaycan hakimiyyəti əllərində böyük resurslar, böyük informasiya resursları olmasına baxmayaraq, bu bir daha onu sübut etdi ki, Azərbaycanda hakimiyyət ideoloji baxımda insanlar üzərində bir növ manipulyasiya etmək imkanına bir o qədər də malik deyil. Və bu müəyyən müsbət nəticələr verdi. Yəni, Azərbaycan hökuməti bir daha gördü ki, onun yürütdüyü siyasət məntiqi baxımda, nəticə etibarı ilə heç də normal bir siyasət deyil. Onun formalaşdırdığı siyasi sistem, iqtisadi, siyasi, sosial sistem istənilən an çökmək, məhv olmaq təhlükəsi ilə üz-üzə dayanıb. Digər bir tərəfdən Azərbaycan ictimaiyyətində, Azərbaycan ictimai rəyində indiki hakimiyyətin nə qədər cəhdlər etməsinə baxmayaraq, heç bir sosial dayağı, siyasi, ictimai dayağı mövcud deyil. Və bütün bunlar onu göstərir. Doğrudur, son dövrlər, son hadisələr zamanı, deyək, dünən Gəncədə baş verən hadisələrdən sonra müəyyən Facebook şəbəkələrində insanlar deyək ki, mövqelərində müəyyən dəyişikliklər etdilər və bu da normal haldır. Çünki bu dəyişikliklər heç də indiki hakimiyyətin müdafiəsindən yönəlmədi. Gəncədə baş verən hadisələrə müəyyən mənada, ictimai rəydə münasibətin dəyişməsi Azərbaycan dövlətinə, Azərbaycan dövlətçiliyinə olan münasibət məsələsidir. İndiki hakimiyyətin bu və digər formada ictimai tərəfindən müdafiə edilməsi anlamına gəlmir. Bax, bu baxımdan hər halda müəyyən ciddi düşünməli məsələləri öz aktuallığı ilə ortalığa qoydu bu Gəncədə baş verən hadisələr. Və təbii ki, burada bir sıra aspektlər də var. Bu Gəncə hadisələrinin təbii ki, əsasında deyək ki, Gəncənin keçmiş icra hakimiyyətinin başçısı Elmar Vəliyevin korrupsiyası, rüşvətxorluğu, onun deyək ki, tərbiyəsizliyi, təbii ki, bu da böyük bir rol oynadı. İndi bəzi məlumatlara görə deyək ki, orada Gəncə şəhərində olan müxtəlif klanlar arasında qarşıdurmanın da nəticəsi burada özünü göstərdi. Bu da bu nəticələrdə, Gəncə hadisələrində səbəb olan əsas nəticələrdən biri idi. Amma bütün bunlara baxmayaraq, bu proseslərin əsasında indiki hakimiyyətin yaratmaz siyasəti, daha dəqiq desək, qeyri-demokratik idarəçilik sisteminin formalaşdırması da yaradı. Təşəkkür edirəm, bəli, haqlısınız. Emil bəy, sizin fikirlərinizi alaq. Bu proseslərin nəticəsi hakimiyyət üçün nə vəd edir? Bəy, hakimiyyət, ilk onduğunu deyim ki, hakimiyyət gördü ki, neçə illər xalqı qorxutmaq altında apardığı siyasət alınmayıb haradasa. Yəni, xalq çıxdı, haqqını tələb etdi. İndi düzdür, bir tərəfdən bu Gəncə olaylarını hakimiyyətin yaratdığı bir aksiya, etiraz aksiyası kimi, bir oyun kimi ortaya qoyurlar. Ancaq mən ancaq bildiyim qədər, yəni bu sosial şəbəkələrdə hakimiyyət bunun qarşısını almaq istəyirdi. Ala bilmədiyi üçün öz təxribatlarını etdi. Məsələn, bu aksiyanın təşkilatçılığında ümumiyyətlə hakimiyyətin xəbəri olmuyordu. Yəni, bunu hamımız da gördük. Bunu sonradan araşdırdım, maraqlandım, sonra danışdım. Bunu Kanada'dan bir sahib bəy dedi, mən ilk öncə yazmışam, paylaşmışam. Elə ona görə də Batsoğun 1 kilo 200 qram narkotika ilə
3 gün bundan öncə tutublar. Bunun çoxlu paylaşmasının nəticəsində hakimiyyət bildi ki, bu aksiyanın qarşısını ala bilməyəcək və əks hücuma keçdi. Yəni, bu mənə öz şəxsi fikrim, subyektim. Əks hücuma keçdi və istədiyini etdi. Nəyə görə istədiyini etdi? O, bəxt üzüyündə belə filmdə belə bir atala, məhmisal çəkirik, o deyir, ağsız dərmanda xoruz banlar. Təşkilat, olan aksiyada təşkilatçı yoxdur. Devlət də bunu yaxşı bilir. Və istədiyini aksiyada edə bildi. Xalqı pərəm-pərəm saldı, lazım olan öz arzularını həyata keçirə bildi. Çünki təşkilatçılıq yoxdur. İstədiyini orada edə bilərsən. Yəni, mən haradasa bunu hakimiyyətin etdiyi bir aksiya kimi görmürəm, ancaq hakimiyyətin əl aldığı aksiyaydı. Çünki bu aksiyanın yaranmasının, paylaşmasının, sosial şəbəkədə daha aktiv olmasının səbəbkarı hakimiyyət olmadı, xalq o. Elə biri mənim özümdən bu aksiyanı 1400-dən çox adam paylaşıb. Hələ kapirovka demirəm, tək paylaşmağı deyirəm qruplardan, profilimdən. Yəni, bu hakimiyyətin işi deyildi. Sadəcə olaraq hakimiyyət burada dirijorluq elədi, ələ aldı və istədiyini etdi. Mən belə düşünürəm. Təşəkkür edirəm. Öncə mən bir elan verim ki, bizim proqramımızı Qayıt Siyasətə Qarışmayanlar YouTube kanalından da, Instagramdan da, Azadlıq qəzetinin səhifəsindən də və Qaydasız Yayım səhifəsindən izləyə bilərlər. Mümkün qədər izləyin, paylaşın. Məsələlərdə fəal iştirak edib. Mən bu hadisə ilə bağlı heç şübhəsiz ki, bir neçə gün hadisələr başlamamışdan qabaq elan verilmişdi ki, ora insanların axını olacaq, hakimiyyətə qarşı öz etiraz aksiyalarını bildirəcəklər. Ancaq hadisələrin bu məzrada olmağı bir növ, belə deyək, doğru mübarizə aparmaq üçün oraya belə gələn insanların fikrində bir çaşqınlıq yaratdı. Burada nə baş verir? Birinci, Azərbaycanda belə deyək, dini radikalizmi həmişə ön plana çıxardan Azərbaycan hakimiyyəti bu gəncə hadisələrindən də burada böyük belə deyək, məharətlə istifadə eləməyi bacardı. Emil bəy deyir, heç şübhəsiz ki, nəzarətsiz, başsız qalan mitingdə müxtəlif təxribatçı qüvvələr də olacaq və orada öz, belə deyək, dırnaqarası öz fəaliyyətlərini həyata da keçirdəcəklər və burada müəyyən qüvvələri ittiham eləmək üçün əllərində əsas da olacaq. Ancaq məsələ budur ki, Gəncə hadisələrində, Gəncədəki baş verən son proseslərdə hakimiyyət hər şeydən qabaq bir şeyi, belə deyək, onsuz da bunu bilirlər, amma bir məsələ bunlar üçün daha açıq aydın ortaya çıxdı. Bu da ondan ibarətdir ki, xalqın Azərbaycan hakimiyyətinə olan potensial nifrətini gördü. Və bu nifrətin belə deyək, təməlində yatan da 25 illik Azərbaycanda olan idarə etmə sisteminin mahiyyətsizliyi, onun yarıtmazlığı, ölkəni gətirib sosial-iqtisadi bir partlayışın ərəfəsinə çıxartmasından ibarətdir. Və orada baş verən hadisəni də belə deyək, müqayisə eləmək üçün mən deyirəm ki, mən öz Instagram, öz Facebook səhifəmdə də o barədə bir yazı yazdım ki, əgər bu proses xalq hərəkatıdırsa, insanlar öz fikir və azadlıqlarını müdafiə etmək üçün, öz fikirlərini açıq şəkildə bildirmək üçün o meydana toplaşacaqsa, biz sonuna qədər o hərəkatın yanında olacaq, əlimizdən gələn bütün dəstəyi verəcəyik. Yox, əgər o hansısa bir dini bir məsələ ilə bağlıdırsa, və yaxud hakimiyyətin təxribatıdırsa, müəyyən qüvvələri belə deyə əzmək üçün istifadə olunacaqsa, bu oyuna getməmək lazımdır. Və bu hadisə də baş verir ki, bu onu da göstərir ki, yəni belə deyək, hakimiyyət buradan müəyyən qədər udmuş şəkildə çıxıbdı və insanları da heç şübhəsiz ki, insan deyəndə müxtəlif müxalifət düşərgəsini nəzərdə tuturam. Oradakı olan bəzi qüvvələri də ittiham eləmək üçün müəyyən əllərində əsas olacaq. Və o həmin hadisədə baş vermiş o olaylar vaxtı iki polis işçisinin də həlak olması da yüksək rütbəli polis işçisinin həlak olması da bu məsələnin biraz qaranlıq tərəflərini ortaya çıxartdı. Yəqin ki, mənlə razılaşarsınız ki, burada belə deyək, Gəncədə klanlar arası çəkişmənin bir nəticəsi kimi də artıq bu insanlar bunu belə bir şəkildə də qəbul edirlər, informasiyalar verirlər və
Bundan qabaqki icra başçısının o yaratmaz fəaliyyəti və orada müəyyən qüvvələrlə bunun arasının olmamağı bu hərəkatın ortaya çıxması kimi də qiymətləndirirlər. Heç şübhəsiz ki, hansı səbəbdən olursa olsun, mübarizənin belə bu şəkildə, qanlı şəkildə o başlaması və tez bir zamanda da bitməsi burada Azərbaycan hakimiyyətinin fəaliyyətinin və Azərbaycan xüsusi xidmət orqanlarının belə deyək ki, o dırnaqarası qabiliyyətinin nəticəsidir. Mənim bunlar heç şübhəsiz ki, şəxsi subyektiv fikirlərimdir. Mən də ictimai rəyi nəzərə alaraq bunları söyləyirəm. Surxan bəy, ümumiyyətlə tarix, siz tarix məsələsində, ümumiyyətlə yaxın şərq məsələsində belə deyək bir təcrübəli bir siyasətçisiniz. Ümumiyyətlə istənilən ölkədə bu cür hadisə başlayanda və bunun belə axarını müəyyən eləmək üçün hansı hadisələrə baxmaq lazımdır? Yəni bunun gedişatı nəyi göstərir? Yox, təbii ki, tarixdə müəyyən mənada bu istiqamət bu cür buna oxşar hadisələr baş vermiş, xalq hərəkatları baş vermiş və yaxud deyək ki, inqilablar baş vermiş və biz burada bir şey nəzərə almalıyıq. İnqilablarla xalq hərəkatlarını, yəni təşkilatlanmamış kütlənin küçələrə çıxması tamamilə fərqli-fərqli anlayışlardır. Kütlənin hələ küçələrə çıxması bu hələ inqilabın olması demək deyil. İnqilab tamamilə başqa bir anlayışdır. Biz Gəncədə nəyi müşahidə etdik? Biz Gəncədə onu müşahidə etdik ki, təşkilatlanmamış, siz də qeyd etdiniz, təşkilatlanmamış müəyyən qrup Gəncədə küçələrə çıxmağa cəhd göstərdilər və nəticədə iki polis qətlə yetirildi. Burada bir məsələni nəzərə almaq lazımdır. Bu hadisələr, Gəncə hadisələri bir daha onu göstərdi ki, bu cür ölkələrdə, bu cür rejimlərin mövcud olduğu ölkələrdə hakimiyyət mübarizələr zor müstəvisində daim məğlubiyyətə məhkumdur. Çünki bu cür ölkələrdə, bu cür rejimli ölkələrdə hakimiyyətlərin əlində kifayət qədər resurslar var, güc strukturları var, müəyyən potensiala malikdirlər və onların istənilən, onlara qarşı olan ən demokratik sivil münasibətləri güc müstəvisinə yönəldərək və həmin müstəvidə özünün güclü olduğu müstəvidə rəqibin üzərində qələbə çalmaq üçün kifayət qədər imkanlara malikdir. Bu cür ölkələr, bu cür qeyri-demokratik rejimlərin ən zəif belə deyək, oyun meydançası demokratik prinsiplər əsasında idarə olunan siyasi proseslərdir. Çünki bu qeyri-demokratik rejimlər mövcud demokratik siyasi prinsiplər əsasında oyun oynamaq imkanına malik deyillər. Onlar o sahədə çox zəifdirlər. Bugün də Azərbaycanda bütün demokratik qüvvələri, belə deyək, Azərbaycanın inkişafında maraqlı olan qüvvələrin qarşısında duran əsas məsələ ondan ibarət olmalıdır ki, Azərbaycan hakimiyyətini məcbur etsinlər ki, məhz demokratik müstəvidə oyunlara, belə deyək, oyun qaydalarını qəbul edərək müəyyən islahatlara keçir. Bunu necə etmək olar? Bunun üçün müxtəlif variantlar var. Doğrudur, Azərbaycanda demokratik müxalifət, hal-hazırda demokratik müxalifət Azərbaycan hökumətinə hər hansı bir təsirlər edərək onu müəyyən tədbirlər, müəyyən demokratik islahatlara məcbur etmək resurslarına malik deyil Azərbaycan müxalifəti. Bunun yalnız mənə gəlir ki, bunu nəzərə alaraq Azərbaycan müxalifəti və tək siyasi müxalifətdən getməyib, Azərbaycanda fəaliyyət göstərən qeyri-demokratik, qeyri-hökumiyyət təşkilatları, demokratik vətəndaş cəmiyyəti institutları, o cümlədən ölkənin aparıcı müxalifət və yaxud tanınmış jurnalistlərindən ibarət böyük bir qrup təşkil oluna bilər və bu qrup Avropa Birliyinə, Avropa Parlamentinə bir müraciət edə bilər. Və bu müraciət əsasında Avropa Parlamenti bildiyiniz kimi ötən həftə Avropa Parlamenti Azərbaycanla Avropa İttifaqı arasında genişləndirilmiş müqavilənin ratifikasiya edilməsinin şərtlərini edilməsi üçün öz şərtlərini irəli sürdü. Orada siyasi məhbusların azad edilməsi, ölkədə demokratik islahatlara başlanması, mətbuatın müstəqil mətbuatın Azərbaycanda yaradılması və s. müəyyən prinsiplər irəli sürdü. Və bugün də bildiyiniz kimi İlham Əliyev Brüsseldə belə bir müqaviləni imzalandırdı. Lakin bu müqavilənin imzalanması hələ Avropa Parlamentində bəyən qeyd etdiyim kimi ratifikasiyası sual altındadır. Və bugün Azərbaycan müxalifətinin, Azərbaycan demokratik qüvvələrinin əsas mənə gəlir
belə deyək, fəaliyyəti bu istiqamətdə olmalıdır ki, Avropa parlamentinə müraciət etməli. Bilirsiniz ki, qarşıdan Azərbaycanda parlament seçkiləri gəlir. Parlament seçkiləri öncəsi Avropa Birliyinin vasitəçiliyi ilə Azərbaycan müxalifəti, Azərbaycan ictimaiyyəti ilə Azərbaycan hökuməti arasında bir qarşılıqlı dialoqun təşkil edilməsinə nail olmaq lazımdır. Bu dialoq vasitəsilə Azərbaycanda müəyyən demokratik seçim mühitinin yaradılmasına nail olmaq lazımdır. Çünki biz islahatlardan danışırıqsa, birinci bundan başlamaq lazımdır. Çünki qarşıdan Azərbaycanda parlament seçkiləri gəlir. Tam demokratik yolu, beynəlxalq təzikləri də bura əlavə etmək, beynəlxalq belə deyək, qınağı da, beynəlxalq təzikləri də Azərbaycan hökumətinə yönətməklə Azərbaycan hökumətini məcbur etmək lazımdır ki, müəyyən demokratik islahatlara geçsin. Həç təqdirdə doğrudan da Azərbaycanda çox ciddi problemlər gözləndir. Əgər yazılarsa, təxminən bir ay əvvəl, bir iki ay öncə biz burada müzakirə edəndə də mən o fikri səsləndirmişdim. Azərbaycanda krizislər üst-üstə yığılır və bu krizislər həll olunmur. Krizislərin üst-üstə yığılması nəticə itibarilə Azərbaycan sivil cəmiyyətinin daxildən köçməsinə səbəb ola bilər. Və bu proses sürətlə gedir. Bu cəmiyyətin daxildən köçməsi dövlətin süqutuna səbəb ola bilər. Azərbaycan dövləti, Azərbaycan dövlətçiliyi siyasi xəritədən silinə bilər. Bu proses istiqamətində gedir hadisələr. Bunun qarşısını almaq lazımdır. Bunun da qarşısını almaq üçün Azərbaycan hökumətini hər vasitə ilə təzyiqlər etmək lazımdır. Yalnız və yalnız demokratik üsullarla, dinc vasitələrlə, beynəlxalq ictimaiyyəti də bura, beynəlxalq belə deyək, demokratik təsisatları da bu prosesə cəlb etmək və Azərbaycan hökumətini müəyyən islahatlara getməyə məcbur etmək lazımdır. İlk növbədə qarşıdan gələn parlament seçkiləri məsələsində heç olmasa Azərbaycanda bir demokratik seçim hökumətinin yaradılmasına nail olmaq lazımdır. Mənim fikrim bunlar ibarət bu məsələdə. Bəli, Surxan bəy, haqlısınız. Mən az önə, bir az sonra bu sizin dediklərinizlə bağlı öz fikirlərimi səsləndirəcəm. Emil bəy, ümumiyyətlə tək gəncə hadisələr yox. Azərbaycanda işlənən ictimai siyasi bir proses baş verəndə xalqın bu güc strukturlarına, polisə olsun, prokurorluğa olsun, xüsusilə də polisə belə aqressiyası, nifrəti belə deyək ki, açıq aydın özün göstərir. Bunun səbəbi, bunun kökündə yatan nədir? Yəni, bunun səbəbi nədən ibarətdir ki, öz təhlükəsizliyini qorumalı olan bir sistemə qarşı insanların bu qədər potensial bir nifrəti var? Bəy, bu hər şey nədən qaynaqları? Bir elan deyim, gülüşə deyim, İngiltər Şəhər Polis İdarəsinin qarşısında bir gülüşə yazmışlar polis idarəsindən. Biz də sizlərdən biriyik. Belə bir gülüşə yazmışlar, həqiqətən gülüşdür. Yəni, onlar da polislər də bilirlər ki, yəni xalq bunları özlərindən saymır, zorla sanki sırıyırlar ki, xalqa oxuyun polis şöbəsində olanda biz də sizlərdən biriyik, yəni ay xalq. Bəy, yadqlanətli deyilik. Bu nifrət hardandır, bəy. Bax, elə bu günlərin Natiq Ədilov da yazıb, Şəki şəhərin keçmiş AXCP sədri Rauf Abdurrahmanovun, yəni Bakıdan oğratdırıb Şəki şəhər polis rəisi gətirib Şəkiyə, 3 gündən bir əl ayağını bağlatdırıb öz otağında şəxsən özü döyür. Və acınacaqlı vəziyyətdə döyür. Yəni o dərəcədə. Yəni mühacirətdə olan siyasi fəaliyyətdə olan insanların ailəsinin başına gətirilən polislər tərəfindən inanılmaz işgəncələr, qorxular, hədələr. Bunlar da əlbəttə ki polisdə nifrət yaradır xalq. Yəni, nifrət edir polisə. Yəni, bu dəqiqə polis elə bir vəziyyətə çatdırıbdır ki, hal-hazırda. Belə götürək də, bəy. Yəni, bir anlıq özümüzü götürək, bizi də dinləyənlər kimlər varsa, özlərini o yerə qoysunlar ki, həqiqətən bu zəng gəlir. Tutarım ki, evdə oturmuşuq, ailəliyiksə həyat yoldaşımıza, ailəli döyülüksə anamıza, bacımıza polisdən bir zəng gəlir ki, və sizi polis şöbəsinə çağırır. Yəni, evdəki qadına. Dərhal evdə şok vəziyyət olacaq. Niyə çağırır? Yəni, istənilən bir səbəbdən çağırıla bilər. İşlədiyi iş yerində oğurluq ola bilər. Haradasa cinayət işi olub, kamerada düşüb, orada bir hal şahidi kimi çağırıla bilər. Hansısa bir sorğu sualı evdəki qadını çağıra bilərlər. Bu zaman evdə nə baş verir? İlk öncə həyat yoldaşımızı, bacımızı, anamızı aparmayacaq şöbəyə, özümüz gedirik rəisin yanındakı. Rəis, xeyirdimi mənim bacımı çağırıbsan,
Yəni həyat yoldaşımı çağırırsan, bax bunu yəni elə belə demirəm. O mən gəlmişəm. Ola bilərmi ki, evdən qadınlar gəlməsin? Və bu vaxt rəis desə ki, yox. Bu səbəblərə, yəni sadadadığım bu səbəblərə görə mütləq gəlməlidir. O zaman nə baş verir? Əgər həyat yoldaş gedirsə, böyründə qaynata, qayın, ər, qardaş, hər kəs bununla bərabər polis şöbəsinə gedir. Bu da nə deməkdir? Bu günlərin Azərbaycan xalqı heç kimi evdə polis şöbəsində polislərə etibar etmir. Bunu da xalqın içində bu nifrəti yaradan bu günlərin bizim polislərdir. Yəni, həqiqətən də bu belədir. Ancaq məsəl üçün, Sürxan bəy də Avropadadır, mən də. Burada məktub gəlsə ki, evə, evdəki xanımı saat 14.00-dan 15.30-a kimi polis şöbəsində sorğu-sualı çağırırıq. Yəni, biz getməyəcəyik də. O getsində sorğu-sual var. Bax, dini dinimizdən deyil, dili dilimizdən deyil, milliyyəti milliyyətimizdən deyil. Buradakı polislərə biz Azərbaycanlılar, yüz minlərlə Avropada Azərbaycanlılar etibar edirik. Ancaq öz doğulduğumuz şəhərdə, öz ölkəmizdə, öz millətimizdən olan polisə evimizin xanımını etibar etmirik. Bu da nədir? Bu günlərin polislərin insanlara etdiyi haqsızlıq, şər, böhtan, ağızlarından çıxan söyüşlər. Hər gün sosial şəbəkələrdə mən də hər kəsinə bərabər paylaşdığım siyasi məhbusları, günahsız insanlara verilən işgəncələr, mitinglərdə söyüşləri, bunların nalayıq, əxlaqsız, evlərində gördükləri tərbiyəni küçədə qadınlara söylədikləri o nalayıq sözlər. Əlbəttə ki, bu da gətirir, xalqla polisin arasında nifrət yaradır və bunu da Quba olaylarında da gördük, Qubada, sonra İsmailada, Gəncədə, elə Mingəçevirdə 2015 avqustun 22-sində olan olaylarda gördüyüm Şəkidə də polis maşınlarını çevirib yandırırlar. Və bunu görəcəyik də hər zaman nə qədər ki, bunlar halda belə tufan tuturlar, nə qədər ki, bunlar haqsızlıq edirlər, boşu-boşuna insanları incidirlər. Bu hər zaman, yəni bu cürdə olmalıdır. Pisaqlanan polisin yanında mənim tanışım olub, Gəncə olayında danışırdıq, deyir, polis dedi ki, dağılışın söyüşlə. Bu da qayıdıb polisi şillə ilə olur. Yəni, yanında olan şey. Polis də bunu boğazından tutub, sıxanda çıxardı pisağı qoltuğun altından soğub, yəqin ki, ürək layihəsində. Bilmərəm, indi orada olan o yaralı polisi yoxsa ölən polisi. Başqa bir kapitan da gəlib ona kömək edəndə söyüşlə, buna da qarnından vurub. İnsandakı nifrətə bax ki, 5 saniyənin içində İki nəfər insan öldürür, həm də güc strukturu. Yəni, bu, sonranı fikirləşmir. Gör, insanda nə qədər nifrət var ki, polisə qarşı. Buradanca, mən onlarla Azərbaycanını görmüşəm, polislərlə durur, deyir, gəlin şəkil çəkdirək. Mən Azərbaycan şəhərdə min getirdim, polis gəldi, yolumu dəyişdirdim. Ki, Allah xata balasını mənlə uzaq eləsin. Heç şübhəsiz ki, bəli, mən elə söz... Azərbaycanda bir el misalı ilə deyim, birinin bir problemi olanda deyir ki, polisə müraciət edir, deyir, sən Allah, onları şəri məndən uzaq elə, qoy, ac qulağım, dinc qulağım oturmuşam, mənim başımı dərdə salma. Yəni, bu da o hüquq mühafizə orqanlarının özlərini, öz fəaliyyətlərinə yaraşmayan işləri ilə bağlıdır. Bayaq mən, Surxan bəy bir məsələni burada vurguladı, dedi, Azərbaycanın Avropa Parlamenti qarşısında İlham Əliyevin öhdəliyi götürüb, müəyyən məsələlər var, onları müzakirə eləmək üçün. Heç şübhəsiz ki, mən bu məsələnin üstündə dayanmaq istəyirəm ki, Azərbaycan hakimiyyəti, Əliyev hakimiyyəti, Avropa Şurasını, Avropa ATƏT-i belədir, bir növ aldatmağa çalışacaq. Buna imitasiya xarakterli də bir biz hal deyə bilərik. Avropa Parlamenti də bu oyunun, bu proqramın mahiyyətinin fərqindədir. O proqramlardan, o müqavilələrdən, dəfələrlə Azərbaycan hökuməti ilə imzalanıb. İndiyə kimi də heç bir öhdəlik Azərbaycan hakimiyyəti yerinə yetirməyibdir. Siyasi məhbuslarla bağlı Azərbaycan hakimiyyəti öhdəlik götürmüşdür. Bugünə qədər onu yerinə yetirməyibdir. İndi hal-hazırda Azərbaycanda 160-170-ə yaxın siyasi məhbus var. Onlar hansı şərtlərdə saxlanılır, onu Azərbaycan xalqı da bilir. Avropadan, Azərbaycana monitoringə gələn deputatlar da bilir. Sadəcə burada, mən bir şey qınaq obyekti kimi belə deyə, göstərmək istəməzdim. Ancaq
bunu etiraf eləməyə məcburam ki, dünya ictimaiyyətinin Azərbaycan hakimiyyətinə olan təzyiqi qənaətbəxş vəziyyətdə deyil. Yəni, istənilən ağır belə deyək, sanksiyalarla Azərbaycan hakimiyyətini cəzalandırmaqdan nə isə çəkinirlər. Bu da bu hakimiyyətdə özlərinə qarşı arxayınçılığı bir az da artırır. Və bu prosesin də sonunu Surxan bəyin dediyi kimi heç də yaxşı deyil. Ölkə daxilindəki ziddiyyətlərin kəskinləşməsi, ölkədə sosial-iqtisadi problemlərin ortaya çıxması bu prosesin ağır bir şəkildə daha da dərinləşməsinə səbəb olur. Gəncədə baş verən hadisə yığılan yüzlərlə yox, minlərlə problemin bir xırda bir nümunəsidir. Nədir burada? Bəli, kiçik bir detaldır. Nədir bu detal? Azərbaycan hakimiyyəti bu xalqı özünə yaxın buraxmaq istəmir, xalqı özünə potensial bir düşmən görür və hər vəsilə olur olsun, xalqda olan ən azı xırda bir təzahür, azad fikirliliyi də çox qəddar şəkildə boğmağa çalışır. Bu da köhnə bir idarə etmə mexanizminin nəticəsidir. Bayaq siz dediniz. Və bu hakimiyyətin mahiyyəti nədən ibarətdir? Bunlar, heç şübhəsiz ki, bax bu gəncə hadisələri ilə bağlı hakimiyyət istədiyi bəyanatları verəcək və artıq verirlər də öz ixtiyarlarında olan televiziya kanalları, mətbuat orqanlarından, adını jurnalist qoyan, özünə qələm əhli deyən insanlar da bu fikirlərlə müxtəlif burada belə deyək, mərkəzləri axtarmağa başlayırlar, başqa dövlətlərin xüsusi xidmət orqanlarının adını hallandırırlar, İranın adı çəkilir, nə bilim, Suriyanın adı çəkilir, İraqın adı çəkilir. Yəni, istənilən bir məsələdə, belə deyək, dini radikalizmi bunlar ön plana çıxartmağı istəyirlər. Mən burada bu prosesləri izləyəndə belə bir ağlıma bir şey gəldi. Əgər tutaq ki, sabah həmin hadisə vaxtı o həmin o polis işçisini bıçaqlayan başqa bir hansısa siyasi partiyanın üzvü olsaydı, tutaq ki, deyək ki, Xalq Cəbhəsinin bir üzvü ona qarşı o polis əməkdaşının bıçaqlanmasını tutaq iştirak edib, onda da artıq mövzu hazırdır. Bunlar xaricdən qərb dairələrində maliyyə dəstəyi alıblar, Azərbaycanda ictimai siyasi sabitliyi pozmağa çalışırlar və bundan nəticəsində də polis əməkdaşı bıçaqlanıb. Biz də bunlara qarşı qəti tədbirlər görəcəyik. Yəni, onda da ki, həmin o prosesdə olan ssenaridə hazırdır. Bu tərəfdən dini radikalizmlə insanlara ittiham edirlər. Başqa bir tərəfdən də, yəni bunu hansısa bir sivil adam etsəydi, yəni hansısa bir siyasi partiya üzvü ilə etsəydi, deyəcək ki, mərkəzdən gələn təlimatı həyata keçirdiblər. Ona görə də bu yeniləşən, belə deyək ki, dünyada baş verən proseslərə Azərbaycan hakimiyyətinin köhnə metodlarla cavab verməsi, bu artıq onun göstəricisidir. Azərbaycan iqtidarı mövcud problemlərin həll edilməsində acizdir. Bu, bunun əyani sübutudur. Söhbət burada hamı İcra Bakı Gəncənin, o vurulan İcra Bakıçısı Elmal Vəliyevin üzərində fokuslaşır ki, bu belə elədir. O, yəni, axı bunu bura təyin edəm, bu hakimiyyətin nümayəndəsi kimi oraya göndərən, orada İcra hakimiyyətini təyin edən Bakı olubdur, mərkəzi hakimiyyətdir. Və həmin o İcra Bakıçısı da Əliyevlər hakimiyyətinin bir kadrıdır. Və o da o xalqa qarşı o münasibəti göstərdiyinə görə insanlarda da potensial bir nifrət yaranıbdır və bu nifrət də gətirdi, bax, belə bir vəziyyətə çıxartdı. Ona görə mən hesab edirəm ki, bu məsələlərdə ola bilsin ki, müəyyən qədər tələskənliyə yol verməmək lazımdır. Hadisələrin axarına baxıb müəyyən təhlilləri aparmaq lazımdır. Ancaq heç şübhəsiz ki, Azərbaycanda biz yeni belə deyək, dünya standartına uyğun bir cəmiyyət qurmaq istəyirsə, burada hansısa bir ayrı-ayrı müəyyən insidentlər silahlı çatışmaya yox, ümumi xalq hərəkatı belə deyək, alovlandırıb, xalqın iradəsi ilə hakimiyyəti istifaya göndərmək lazımdır. Nə qədər də mən bu misalı çəkmək istəməsəm də, amma etiraf eləmək lazımdır ki, Ermənistanda olduğu kimi. Ya Ermənistanda deməyək, Gürcüstanda olduğu kimi, Məxməri inqilabların olduğu ölkədə kimi. Ancaq hal-hazırda, bəli, Ukraynadakı kimi, bəli, tax, lap geriyə qayıtacaq, Rumuniyanı da misal göstərmək olar. Ona görə də mən hesab edirəm ki, bu hakimiyyətin bir dərs olmalıdır və bunlar da bundan bir müəyyən ölçü götürməlidir. Yeri gəlmişkən mən burada bir şey qeyd edeyim. O polislərin dəfn mərasimində mən bir nəfər də olsun yüksək rütbəli Daxili İşlər Nazirliyinin əməkdaşını görmədim. Əgər fikir verdisə, bu bir növü o polis, o xalqa qarşı meydanlarda zorakılıq edən polislərin özü içində bir dərs olmalıdır. Yəni, bugün onları xalqla üz-üzə
belə deyə döyüşə göndərən hakimiyyət yeri gələndə onların özünü də müdafiə eləməyəcək. Bu da bunun əyani açıq nümunəsidir və göstəricisidir. Ona görə də hər çıxışda da, hər verilişdə də biz bunu deyirik ki, Azərbaycan hakimiyyəti vəziyyətin ciddiliyini anlamalıdır, ona görə ölçü götürməlidir. Onsuz da bunlar heç bir problemin həll edilməsində maraqlı deyirlər. İstəsələr də edə bilməzlər. Çünki onların İlham Əliyevin və onun rəhbərliyi elədiyi o komandanın buna heç bir potensialı da yoxdur. Həmin o komandanın nə iş gördüyünü biz gördük İYİ-nin bu istisində insanlar işıqsız qaldı, Azərbaycan zülmətə qərq oldu. Ayrılan vəsaitlər də hara xərclənib, hara sovrulub, heç kəs də onun hesabını da soruşmur, onun bir belə deyək ki, məsuliyyətini də daşımır. Ona görə də mən indi sözü istəyirəm. Surxan bəy, bundan sonra atıla biləcək addımlar nə olmalıdır? Yəni bu heç şübhəsiz ki, Gəncədə baş verən hadisə tək Gəncə ilə yekunlaşdırmaq, Gəncənin üzərində saxlamaq əlbəttə ki, lazım deyil. Siz bayaq dediniz. Yəni Azərbaycanın başqa bölgələrində də belə bu proseslərin baş verməsi bu nə ilə nəticələnə bilər? Yəni hakimiyyət burada hansı addımları atmalıdır? Təbii ki, siz burada çox aktual məsələlərə qeyd etdiniz. Mən buna suala cavab verməzdən əvvəl iki məsələyə qeyd edim. Sizin çıxışınızda mən onu tutdum, o istiqamətləri, iki istiqaməti əsas qeyd edim. Gəncə hadisələrində xarici qüvvələrin rolu məsələsi. Əslində gəlin baxaq. Hələ Elmar Vəliyev edilən sui-qəsdən dərhal sonra Azərbaycan Facebookda kifayət qədər müşahidə olundu. Və nə müşahidə olundu? Əgər professionallar müəyyən mənada siyasətlə, belə deyək, təbliğatla, ideoloji propagandanı məşhur olan o sahənin müəyyən mənada anlayışı olan şəxslər gördülər ki, orada müəyyən xarici propaganda da müşahidə olundu. Xüsusilə də açıq etiraf etmək lazımdır. Həmin propagandadan, həmin hadisədən süni şəkildə istifadə edərək İran propagandası kifayət qədər müşahidə olunurdu və bunu etiraf etmək lazımdır. Amma söhbət nədən gedir? Bəli, burada İran, Turan, Rusiya, nə bilim, nəsə, kim istifadə edəcəklər və bu normaldır. Ermənistan və yaxud digər ölkələr. İstifadə edəcəklər, normaldır. Axıl söhbət, problem məsələ, problem nədədir? Problem ondadır ki, Azərbaycan hökuməti nəyə görə bu problemi yaradır ki, nəyə görə bu vəziyyəti yaradır ki, xarici qüvvələr də bundan öz xeyirləri üçün istifadə etsinlər. Biz burada xarici qüvvələri belə deyək, birbaşa günahlandıra bilmərik. Çünki bunların maraqları var. Hər bir ölkənin başqa bir ölkədə maraqları var. Kəşfiyyat aparırlar, müəyyən iqtisadi, siyasi, kəşfiyyat xarakterli əməliyyatlar da həyata keçirilir. Dünyanın hər yerində bu mövcuddur. Amma söhbət ondan gedir ki, Azərbaycan hökumətinin yaratmaz fəaliyyəti nəticəsində Azərbaycan dövlətçiliyi, belə deyək, bir su üzərindəki sabun köpüyünə bənzər bir vəziyyətə gəlir. Və kənardan hər hansı bir, deyək ki, kiçik bir müdaxilə ilə Azərbaycan dövlətini tamamilə məhv etmək təhlükəsi mövcuddur. Və bu ən böyük problem bundan ibarətdir. Digər bir məsələ, siz qeyd etdiniz, kütləvi informasiya vasitələri. Fikir verin, bugün Azərbaycanda müstəqil media mövcud demək olar ki, mövcud deyil. Faktik olaraq mövcud deyil Azərbaycanda müstəqil media vasitələri. Bütün kütləvi informasiya vasitələri, mövcud olan informasiya vasitələrinin böyük bir əksəriyyəti hökumət, rəsmi dövlət orqanlarıdır, rəsmi dövlət mediasıdır və böyük bir hissəsi, saytlar və s. Azərbaycan hökuməti tərəfindən istiqamətləndirilən, müəyyən maliyyələşdirilən kütləvi informasiya vasitələridir. Belə bir şəraitdə biz bu hadisələrdə nəyi müşahidə edirik? Bu, böyük bir informasiya resursları Azərbaycan hökumətinin mövqeyini ifadə edə bilmədilər. Sanki, belə deyək, ringdə knockout vəziyyətində qaldılar. Knockouta düşdülər. Azərbaycan mediası, Azərbaycan hökumətinin mediası knockout vəziyyətində düşdü ringdə. Bu vəziyyət, gəncə hadisələri zamanı. Nəyə görə? Bu normaldır. Çünki Azərbaycan iqtidarını, Azərbaycan hökumətini maliyyələşdirdiyi həm mediaların ya sosial, ya psixoloji, ya da ki iqtisadi baxımdan cəmiyyətdə, sosiumda heç bir dayaqları yoxdur. Bu təbliğat aparılırsa, təbliğat konkret materiya üzərində, konkret materializmə əsaslanır, konkret ya ki sosial-iqtisadi problemlərə və yaxud sosial-iqtisadi əsasları olmalıdır, bunun ideoloji əsasları olmalıdır. Bu hadisələr onu göstərdi ki, Azərbaycan hökuməti nə qədər çalışsa da, onun heç bir sosial, iqtisadi, ideoloji əsasları mövcud deyil Azərbaycan cəmiyyətində. Bax,
Bu bir tərəfdən Azərbaycan hökumətinin yaratmaz fəaliyyətidir. Digər bir tərəfdən bu dövlətçilik üçün çox böyük təhlükə mənbələrindən biridir. Bugün Azərbaycan informasiya məkanı harada formalaşır? Azərbaycan informasiya məkanı bugün əsasən 3 xarici dövlət tərəfindən formalaşır. İran, Rusiya və Türkiyə tərəfindən. Əgər bir ölkənin informasiya məkanı xarici ölkələr tərəfindən formalaşırsa, onlar tərəfindən istiqamətləndirirsə, deməli, ictimai rəy də Rusiya, İran və Türkiyə tərəfindən formalaşdırılır. İctimai rəy bu ölkələr idarə edir, bu və ya digər formada. Haqlısınız. Bu məsələ, bu Gəncə hazır, böyük bir problemləri üzə çıxartır. Çox təhlükəli, çox krizisləri, çox dövlətçilik üçün təhlükə olan krizisləri meydana çıxartır. Və Azərbaycan hökuməti bundan sonra nə etməlidir? Azərbaycan hökuməti bundan sonra Qubada, Gəncədə və ya Lənkəranda, deyək ki, Tovuzda və ya hər hansı bir regionda bu və digər formada buna oxşar hadisələr baş qaldırarsa, bu metodlardan yenə də istifadə edəcəksə, bu problemin həlli demək deyil. Bu krizin daha da dərinləşdirilməsinə xidmət edəcək. Mən bayağı da qeyd etdim. Azərbaycan hökuməti ilk növbədə özündə siyasi iradə tapmalıdır. Özündə siyasi iradə nümayiş etdirməlidir. Əgər bacarırsa bunu, bir siyasi iradə nümayiş etdirib vətəndaş sülhünə getməlidir. Azərbaycanda sekulyar, demokratik müxalifətlə qarşılıqlı diyaloqa getməlidir. Bunun başqa bir yolu yoxdur. Başqa alternativ yol məlumdur ki, kütləvi qırğınlardır, yenə də qanlardır, kütləvi qırğınlardır və nəticə etibarilə təəssüf ki, Azərbaycan dövlətçiliyinin ciddi şəkildə sual altında alınması. Qalmaqdır. Budur. Və bütün bu proseslərə görə, ilk növbədə bir mənalı şəkildə Azərbaycan hakimiyyəti məsuliyyət daşıyır. Tamam. Burada ikinci bir tərəfi günahlandırmaq mümkün deyil. Təbii, günahlar ola bilər. İkinci, üçüncü tərəflərdə bunlar artıq dördüncü, beşinci dərəcəli məsələlərdir. Amma bütün problemlərin kökündə dövlət hakimiyyəti və hakimiyyətin yaratmaz idarəçiliyi dayanır. Və məsuliyyəti bu şərtlər daşımalıdır. Vaxtımız bizim məhduddur. Son olaraq sözü də mən Emil bəyə verim. O da öz fikirlərini bildirsin. Bəy, inqilabdan danışırsınız, tarixçidir da Sürhan bəy, yəqin ki, bilir da Leninə verilən sualı inqilabı nə vaxt eləyəcək deyəndə deyib, bugün tezdir, sabah gecdir, bu gecə başlayacaq. İndi bəy, bu inqilab elədi ki, inqilabı qoyaq bir kənara, bu günlərim, yəni görük oldu ki, hər kəsə belə işlərlə təşkilatsız aksiyalarla heç nə etmək mümkün deyil. Hə, mən də istəyərdim çox şeylər olsun. Həqiqətən mən də istəyərdim. İstəyənlərdən də biri mən olmuşum. Yəni, bu günlərim xalq oturub fikirləşməlidir və bu günlərim ana müxalifətin yanında olmalıdır. Xalq cəbhəsinin, müsavatın, Milli Şuran yanında olmalıdır. Eybi yox, çoxları bəyənmir ki, stadionda da icazəli mitingdir. Ən azından biz o sayı qaldıraq, təşkilatlanmış bir partiya da iştirak edək. Sayımızı 80-100 çatdıraq, ondan sonra qismət Allahdan. Bilmək olmaz nə olar, nə olmaz. Yəni, bu cür təşkilatlanmış bir mitingin qarşısında hakimiyyətin heç bir təxribatı mövcud ola bilməz, həyata keçə bilməz. Mümkünsüzdür. Ölümsüz, itimsiz, hər şey baş tutası bir işdir. Yetər ki, Milli Şuran ətrafında xalq birləşsin və bu cür etirazları pərəmpərəkəndə, kənarlarda yox, bir mərkəzdə toplaşaraq edək. Haqlısınız, bəylər. Mən burada müəyyən qədər suallar səsləndiriblər. Mən tamaşaçılardan, bizi izləyən insanlardan üzr istəyirəm. Vaxt məhdudiyyətindən o sualların yetərli qədər səsləndirə bilmirəm. Amma sualların əksəriyyəti, bax, bizi burada dəstəkləyən bir bəyanatlar veriblər. Salih Qasım da bizi salamlayır. Eyvaz Əliyev və bunda bizim müxtəlif həmişə bizim daimi izləyicilərimiz də var. Onlar da bizə salamlarını çatdırır. Biz də öz növbəmizə onlara öz təşəkkür və minnətdarlığımızı bildiririk ki, vaxt azlığından doğru biz yetərli qədər sualları səsləndirə bilmirik. Bu proseslərlə bağlı heç şübhəsiz ki, bundan sonra da müzakirələrimiz davam edəcək və orada bu məsələləri daha açıq aydın şəkildə izah edib nəticə çıxarda biləcəyik. Mən burada son olaraq öz fikirlərimi deyim və yekunlaşdıraq proqramı və bir elanım da olacaq. Bu hadisə bir növ onu göstərdi ki, hörmətli bəylər və əziz izləyicilər,
xalq hərəkatı yetərli səviyyədə olduğunda Azərbaycan hakimiyyəti xalqın qabağında duruş gətirə bilməyəcək. Bu bir mənalıdır. Bax bunlar hakimiyyəti dünyada belədir. Dünya, bəli, dünya praktikasında budur. Sadəcə biraz qətiyyət və kütləvi belə deyək, etiraz aksiyaları bunun əsas yoludur. Mən silahlı hansısa bir qarşı durmanın heç şübhəsiz ki, əleyhinəyəm. Azərbaycanda, Suriyada, Liviyada, İraqda baş verən hadisələrin təkrarlanmasını heç vaxt istəmirəm. Sizin sözünüzə bir qüvvə, doğrudan da dünən Gəncədə baş verən hadisələr nəyi göstərir? Gəncədə baş verən hadisələr onu göstərdi ki, Gəncə əhalisi nə qədər Azərbaycanda vəziyyət pis olsa da, gərgin olsa da, sosial iqtisadi narazılıq olsa da, Azərbaycan insanların böyük bir əksəriyyəti zorakılığa getmədi. Zorakılığı müdafiə etmədi. Bəli, provokasiyalar demokratiya üçün çox gözəl bir mümbitdir. Nümunədir. Yəni bəli, bu da əlbəttə ki, o xalqın o milli belə düşüncəsindən, psixologiyasından xəbər verir. İnsanlar qarşı durmaya Azərbaycan hakimiyyəti qiymətləndirməlidir. Çox təəssüflər olsun ki, onlar bunu qiymətləndirə bilməyəcəklər və xalqa ekstremist, nə bilim, müxtəlif sözlər də deyəcəklər və deyiblər, bundan sonra da deyəcəklər. Amma əsas burada güc tərəfi olan qüvvə xalqdır. Xalq da, bayaq Emil bəy də dedi ki, Milli Şuranın və ana müxalifətin ətrafında cəmləşməlidir. Belə provokasiyalara getməməlidir və zor gücünə, xalqın gücünə bu hakimiyyəti tarixin arxivinə göndərmək lazımdır. Və mən inanıram ki, bizim insanların buna potensialı da var, o gücdə də var. Sadəcə biraz qətiyyət və belə deyək, vətəndaş məsuliyyətimizi ortaya qoyub bir yerə vurmaqla bu məsələləri həll edə bilərik. Heç bəsiz ki, bizim də başqa xalqlardan heç bir şeyimiz belə deyək, əski deyil, əksinə artıqdır. Biz də özümüzə uyğun, layiq, demokratik bir cəmiyyət qurmaq imkanına sahib olan bir milləti. Və bunu etmək üçün də bizim əlimizdə imkanlarımız da var. Belə deyək, müəyyən təzyiqlərə məruz qalsaq da. Sadəcə bu hakimiyyətin qurduğu oyunlara, provokasiyalara getməmək lazımdır. İnsanların fikir və azadlığını açıq şəkildə ifadə etməsi üçün təyin olunan meydanlara, mitinglərdə öz fikirlərini bildirməlidirlər və hakimiyyəti yenə də təkrar edirəm ki, zor gücünə, xalqın gücünə, silahlı mübarizəni mən nəzərdə tutmuram, xalq gücünə 88-ci ildəki meydan hərəkatı kimi insanlar meydanlara toplaşıb, bu hakimiyyət mən heç şübhə eləmirəm ki, heç 10 gün bu xalqın qabağında duruş gətirə bilməz və hamısı da öz çamadanlarını yığıb qaçacaqlar. Xalqın gücü qarşısında heç bir hakimiyyət, heç bir qüvvə duruş gətirə bilməyib deyə. Tarixdə də belə olub, indi də belədir və bundan sonra da. Bəlkə də heç qaça da bilməzlər, Rumuniyadakı kimi xalq onları tutub məhkəməyə verə bilər. Və mən kiçik bir elanı sizə nəzərdə çatdırım. Bu proqramdan sonra Səid Nurinin də canlı yayımı olacaq. Mən həmin o proqrama da baxıb izləməyinizi məsləhət görürəm. Fikirlərinizi Səid bəyə bildirərsiniz. O daha sonra açıq şəkildə sizin suallarınıza cavab verəcək. Və bugünkü qaydasız yayımı da yekunlaşdırıram. Mənim qonaqları hörmətli Surxan Lətifov və hörmətli Emil Cəfərli idi. Mən də verilişin aparıcısı Müşfiq Həsənbəyli. Əziz həmvətənlər, növbəti proqramlarda görüşənədək. Sağ olun. Sağ olun.